Salam, sabahınız xeyir olsun. Bu gün Azərbaycan da coğrafiya elminin inkişafı haqqında hazırladığım konspekti şərh etməyə çalışacağam. Vaxt itirmədən başlayaq. İlk öncə Azərbaycanın ən böyük səyyahlarından biri Hacı Zeynalabdin Şirvanidən danışaq. Hacı Zeynalabdin Şirvani 19-cu əsrdə yaşanmış səyyah və coğrafyacıdır. O ömrünün 40 ilini səyahətdə keçirmiş 60000 kilometr yol qət etmişdir. Hadız Enabda, Şirvani, Mərkəz Asiya, İndistan, İndoneziya, Ərəbistan, Şimali Afrika, Efiopiya, Kanada adalarında olmuş bu ərazilər haqqında qiymətli əsərlər yazmışdır. O bu ərazidən həm əharlı, həm əras haqqında çox qiymətli əsərlər yazmışdır. Abbasqulağa Başqanov Azərbaycanın görkəmli tarixçilərindən biridir. Azərbaycanın tarixi, ictimai iqtisadi inkişafı haqqında, Gülustan İrəm, Xristofor Kolumbun Amerikanı kəşf etməsi haqqında qəlibət kəşflər, heliosentrik sistem haqqında isə kainatın sirləri əsərlərini yazmışdır. Qafur Rəşad Mirzazadə ə, Azərbaycanda 20-ci əsrin əvvəllərində ə ana dilində yazılmış ilk coğrafiya kitabının müəllifidir. Azərbaycan dilə yazılmış ilk coğrafiya kitabının müəllifidir. 18-ə qədər dərslik yazım, müxtəlif vəsaitlər nəşir etmişdir. Bu vəsaitlərdən əsası Qafqaz ə, coğrafiyası və ə, ümumi coğrafiya əsərləridir. Məhəmməd Həsən Baharlının adını vurğulayaq. Məhəmməd Həsən Baharlının 1921-ci ildə nəşr etdirdiyi Azərbaycan adlı əsəri Azərbaycanı tərənnüm etdiyi üçün uzun illər ərzində SSR dövründə yasaqlanmış bir əsərlərdən biridir. Bunlardan başqa Həsən bəzərdəb, İsmail İsmail bəy Qutqaşlılının da coğrafiyanın inkişafında xüsusi xidmətləri olmuşdur. Burada isə 20-ci əsrin 50-60-cı illərində Azərbaycanda tədqiqatlar, tədqiqatlar aparmış alimlərin siyahısını görürsüz. Azərbaycan reliefinə əsasən öyrənmişdir. Budaq Budaqov və Müseyib Müseybov. Azərbaycan iqlimini öyrənmişdir. Əmvär Şxlonski və Əli Abbas Mədətsadə. Azərbaycanın çaylarını və yaxud da bəzən hidroloji yazılır. Salih Rüstamov öyrənmişdir. Azərbaycanın torpaq örtüyünü görkəmli alim Hasan Əliyev və Məhəmməd Məmmədəmədə Salayev öyrənmişdir. Azərbaycanın iqtisadi coğrafiyasını adı Əliyev, Əbdülrəhim Hacızadə, Asəf Nadirov, Xəzər dənizini isə Qasım Gül öyrənmişdir. Azərbaycanın coğrafiyası, daha doğrusu Azərbaycanın coğrafiya elminin inkişafı haqqında hazırladığım konspektdə əsas Azərbaycan üçün xidmətləri olmuş alimlərin adlarını gördünüz. Burada siz bu xəritədə Hacıeynabddin Şirvaninin tədəqqi etdiyi əraziləri görürsünüz. Baxın, Şimali Afrikada olmuş, Mərkəzi Asiyada, Cənub-Qərbi Asiyada, Cənubi Asiyada, həmçinin Cənub-Şərq Asiyada, yəni İndoneziya adalarında olmuş. Bu gəzdiyi bütün ərazilərin coğrafiyası, iqlimi, əhalisi və adət-ənənələri haqqında dəyərli məlumatlar toplamışdır. Deməş, onlayn dərslərimizə qoşulmaq üçün 051 604 6365 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun.